Bax, müəllimlər, sizə dəfələrlə demişəm, harda görürsünüz? Emosional rəy, emosional dəstəkləmə. Emosional rəy birmənalı şəkildə yanlışdır. Biz nə zaman şagirdə emosional dəstəkləyəcəyik? Məsələn, deyirik ki, biz şagirdi emosional olaraq dəstəklə. Bu şagirdə stimul verir. Tapşırıq vermişsiniz şagirdə. Şagird hər hansı bir tapşırıqda çətinlik çəkir. İndi bu tapşırığın şagirdi o tapşırığa yönəltmək üçün deyəcəksən. Sən bunu bacaracaqsan. Sən bundan da çətin tapşırıqlar etmişsiniz. Bu nədir ki, bunu bacarmayasan? Filan düsturları, filan məqamları xatırla. Bax, gör necə sənə kömək olur, necə yerinə yetirəcəksən. Ya, öyrənmə prosesi həmişə axıcı olmayacaq ki, həmişə rahat olmayacaq ki. Öyrənmə prosesində də müəyyən çətinliklər var. Sən səhvlərlə qarşılaşacaqsan, uğursuzluqlarla. Hər səhv səni bir düzə aparır. Hər səhv bir düzün başlanğıcıdır. Səhv edəcəksən, özlərində işləyəcəksən, onu düzə çevirəcəksən. Hər səhv öyrənmənin başlanğıcıdır. Deyərək biz şagirdlərimizi emosional dəstəkləyəcəyik. Belə, emosional dəstəkləmədir bu. Emosional rəy şagirdləri şəxsiyyət kimi formalaşdırmır. Çünki biz şagirdə deyəndə ki, sən mənim zəkalı balamsan, sən dərrakəlisən, o uşaq səhv etməkdən, risk etməkdən qorxacaq. Deyəcək, birdən bunu eləyərəm, səhv olar, daha mən müəllimin ağıllı balası, zəkalı balası olmaram. Risk etməkdən qorxacaq, qaçacaq. Bu zaman biz şəxsiyyət formalaşdıra bilmirik. Ona görə. Sonra, üçüncü cümləmiz mənəvi əxlaqi mövzularda müzakirələr təşkil etməklə şagirdlərdə bir sıra müsbət davranışlar. Bəli, o mənəvi əxlaqi dəyərlər haqqında danışmaqla əlbəttə ki, şagirdlərdə müsbət davranışların formalaşmasına dəstək olacaq. Bu 3 doğrudur. Amma 4 yanlışdır. İndi 4-ü izah edeyim. Niyə yanlışdır? Vərdişlər hisslərimizə hökm edə bilməsə də, davranışımıza təsiri danılmazdır. Müəllimlər, vərdişlər həm hisslərimizə, həm düşüncələrimizə, həm davranışlarımıza təsir edə bilər. Deyir, hisslərimizə də hökm eləyir. Vərdiş halına gətirdiksə, yəni o həm hisslərimizə, həm davranışlarımıza, həm də düşüncələrimizə təsir edəcək. Ona görə bax, o cavabımız yanlışdır. Burada cavabımız 1-lə 4 olur. Emosional rəylə, emosional dəstəkləməni unutmayın və qarışdırmayın. Bu sizin qarşınıza çıxa biləcək sualdır.